44 günlük vətən müharibəsinin daha bir uğuru isə İranla Azərbaycanın quru dövlət sərhəddinin tam bərpa edilməsi olmuşdu. Beləliklə təkcə regionda sülhün bərqərar olmasından əlavə, illərdir Əfqanistan-İran-Azərbaycan tranzit xətti ilə Rusiya və Avropa bazarlarına çatdırılan narkotik vasitələrin bir xeyli qarşısının alınacağı haqqında fikirlər səslənmişdi. Ancaq son günlər sosial şəbəkələrin Azərbaycan seqmentində ölkə ərazisində xüsusilə ucuz və sintetik narkotik vasitələrin yayılması haqqında narahatlıqlar ifadə edilməkdədir. Artıq Azərbaycanın milli təhlükəsizliyinə təhdid kimi də qiymətləndirilən bu bəla üçün hüquq mühafizə orqanlarının da müraciəti ilə cəmiyyət olaraq hərəkətə keçilməkdədir. Xüsusilə niyə son dövrlərdə bu problemin bu qədər geniş vüsət alması barədə təhlükəsizlik üzrə ekspert İlham İsmayla suallarımızı ünvanladıq. Ekspert tranzit xətti baxımından bu problemin qarşısının tam alına bilməməsinə səbəb kimi bu sahədə çox böyük pulların olmasını göstərdi. Narkoticaret tək Azərbaycanın problemi deyil, bu bütün bəşəriyyətin problemidir. Həm də bu məsələlərin kökünün kəsilməməsinin bir səbəbi var ki, burada çox böyük maliyyə rol oynayır, çox böyük pullar dövr eləyir. Ona görə də rejimindən asılı olmayaraq, yeri gələndə ən demokratik ölkələrdən tutmuş digər yerlərə qədər bu narkoticaret, narkotik maddələrin çatdırılması, psixotrop maddələrin çatdırılması bəzən qanunlardan da az qala üstün səviyyə çatır. Çünki burada yenə deyirəm, böyük pullar rol oynayır və bu böyük pullar vasitəsilə bu işə mane olanlar belə əldə oluna bilirlər. Yəni ki, yenə deyirəm, bu təkcə adların çəkdiyiniz bizim ölkələrə, yəni Əfqanistan, İran, Azərbaycandan tranzit vasitəsilə keçməkdən ibarət deyil. Bu eyni zamanda bütün dünyada, belə Cənubi Amerikada, Şimali Amerikaya, bu cür vasitələr hamımız bilirik ki, necə pullar dövr olunur, necə narkotik vasitələrdən istifadə olunur. İlham İsmayıl beynəlxalq mübarizədən savayı, daxildə bu problemlə dövlət orqanlarının cəmiyyətlə həmrək şəkildə buna qarşı mübarizə aparmalı olduqlarını qeyd etdi. Bu tranzit məsələsi yox, daxildəki mübarizə məsələsi. Burada son vaxtlar Azərbaycanda çox ucuz və öldürücü narkotik maddələrin yayılmasının sosial şəbəkələrdə də yayılması göstərdi ki, bu artıq çox böyük bir bəla şəklində davam edir. Bu artıq bizim öz problemimizdir, daxildə öz problemimizdir. Bir var tranzit məsələsi, bir də var daxildə mübarizə eləmək. Daxildə mübarizə eləmək bizim öz üzərimizə düşür. Narkotika ilə mübarizənin böyük bir idarəsi var Daxili İşlər Nazirliyinin. Bu idarə ciddi işləməlidir. Həm təkcə bu idarə yox, həm cəmiyyət işləməlidir. Həm də hüquq mühafizə orqanları işləməlidir. Bunun istehsalçısının, yayanın, istifadə edənin qarşısı çox kəskinliklə azalmalıdır. Yoxsa bu perspektivdə gənc nəslin məhvinə gətirib çıxarır. Bizim demoqrafiya çox vacib, strateji bir iş olan demoqrafik gələcəkdə vəziyyətimizə pis təsir eləyə bilər. Ona görə də narkoticarətlə, tranzitlə daxildəki mübarizəni fərqləndirib, daxildə xüsusi mübarizə aparmaq lazımdır. Yəni ki, bu olduqca vacibdir. Çünki bu bizim gələcəyimizlə bağlıdır.